Hər nə qədər sərhədli və qapalı adam olsa da, bütün müstəvilərdə yumoru güclü idi Hacıcanın. 50 milyonluq bir xalqın dostu, sirdaşı idi həm də ilahiyatçı alim, ziyalı şəxsiyyət, dövlətini sevən din xadimi idi Hacı Şahin. Həm onun əqidəsinə, ə dövlət, xalq sevgisinə ehtiramla yanaşırdı. Xəbər adamı idi. Özü də bəzən xəbərin mərkəzində olurdu. Dövlətin maraqlarını, İslami dəyərləri milliləşdirməyi bacarırdı. Bütün maneələrə rəğmən O hələ müxtəlif dövrlərdə formalaşdırılmış cahil din adamı obrazını müasir Azərbaycanın milli məfkurəsinin ortaya qoyulması ilə darmadağın etdi. O bütün dünyaya müasir Azərbaycan dövlətinin dinə baxışının, dini dəyərlərə yanaşmasının əslində nədan ibarət olduğunu nümayiş etdirdi. Özünün din adamı siması ilə xalqını, dövlətini, əzizlərini, insanları sevən bir insan idi. Çox əxlaqlı, ədəbli bir alimidir. Belə bir dost idi ki, elə bir söz xiri daşıyırdı ki, onu itirmək hamımız üçün ağrıdır, çətindir. Nə qədər adamla münasibəti var idi, dostluğu var idi. Hər biri deyirdi ki, hiç səhv eləyirdi ki, şahın məni daha çox istəyir. Qururdu, onu zəmarətə verə bilərdi. Kim münasibət qururdu onunla, görürdü ki, ona elə gəlirdi ki, şahın hamısından çox onu istəyir. Məni o məhəbbəti necə bölüb paylaya bilərdi. Məni çox təcrübəli idi biz üçün. Bu gün müasir Azərbaycan düşüncəsində igidliyin siması kimi yetişən mübariz İbrahimovlar, böyüklüyün, qorxmazlığın pariz üzü kimi tanınan Polad Həşimovlar, insanlığın, əxlaqın, dünyaya sevginin işıqlı unvanı kimi sevilən Hacı Şahinlər bu cəmiyyətin Milli düşüncənin, xalqın gələcəyinin doğru istiqamətə yönəldiyini göstərir. Hətta cəmiyyətdə öz imzasını ateist kimi təsdiq edənlərin də fikirlərində, yazılarında belə Hacı Şahinin İslamın gözəl siması kimi təqdim edilməsi bu adamın daşıdığı ən yüksək keyfiyyətlərin məcrasını ifadə edir. Nə qədər qəribə olsa da, o öz rəsmiliyi ilə İslamı sevdirməyi, əxlaqın, mənəviyyatın, insanlığa sevginin, elmin, hər hansısa dini və ya dinə yad libasdan ibarət olmadı onu dəfələrlə isbat etməyi bacardı. Bunu Hacı Şahin edə bilərdi ancaq. Elə idi də. İnsan olaraq həqiqətən çox dəyər verdiyim, hörmət bəslədiyim şəxslərdən biri idi. Çünki bilirdim ki, müzakirə aparıla biləcəyimiz və ya da debata çıxa biləcəyimiz, düşüncələrimizi bölüşə biləcəyimiz bir şəxsdir. Həqiqətən yeri doldurula bilməyəcək şəxslərdən oldu. Gəldi sanki öz missiyasını yaşadı və gözlənilmədən də aramızdan ayrıldı öz insanlığı ilə, yaşayışı ilə, sözləri ilə, əməlləri ilə birləşdirib o şəkildə yaşamğa çalışan bir şəxsdir. Ölümdən qorxmamaq mənəvi məqamdır deyirdi Hacı və o mənəvi məqama doğru özü də alnı açıq, üzü ağ addımlamaqdan heç çəkinmədi. Hətta onun islami dəyərləri təqdim etdiyi forma din adı altında özünü təbliğ edən cahillərin, nağdanların nə qədər qəzəbinə səbəb olsa belə, həyatın problemləri ilə, sıxıntıları ilə sevməyəcəkmən lazım. Çünki həyat problemlər insan daxilində olan müəyyən e, istedadlara üzə çıxarır. Həyatda olan çətinliklər bizi e, təşkiləşdirir, inkişaf etdirir. Mən bu ağlamalı, mən bu gülməli dünyaya ağlayıb gülməyə gəldim. Bir dünya tapılmaz bundan ölməli. Mən də tamaxlanıb ölməyə gəldim. Sözsüz ki Bu status təsadüfü deyil, bəlkə də ürəyinə danmışdı haqqın dərgahına yol alacağı. Bəlkə də bu yolla halallıq verdiklərinin halallığını almaq istəmişdi. Dostları, xüsusən də ona yaxın olanlar hələ də Azərbaycanın din aləmində böyük bir itkinin olmasını, ağrısını çəkməyə hazır olmadıqlarını deyirlər. Vətən müharibəsində gördükdə şəhidlərimiz, döyüşçülərimiz, şəhidin valideynləri necə danışırdı, hacını görəndə Qəzətiz. Mənim oğlum hər gün vətənpərvərliyi necə aşılıyırdız, ona qulaq asırdı. Onun ruhlanıb gedib döyüşürdü. Qazilərimiz gəlirdi. Məsələn, gözünü itirən, ayağını əlinə itirən dirdi ki, "Hacı ilə görüşəndə deydi, hazır çox sağ ol ki, sənin danışdığından, sən necə ki bizə vətəni sevdirmisən, o ruhla mən durub döyüşə getmişəm." Tələbələr gedir xarici oxumağa. Onlara dirdi ki, "Gedin, xaricdə oxuyun, yaxşıdır." amma mütləq qaydın gəlin ki vətən üçün nə səy eləyin taleyinin 48-ci ilini qışla baharın arasında dondurdu hacı şahin onun qışdan bahara keçidi bu dünyadakı ömürdən əbədiyyətə keçən yolla qoşdu ilıq mart ayının 2-si idi O öz ömür payına düşən bir çox fəlsəfələri layiqincə yerinə yetirə bildi. Dövlətə sədaqət, xalqa dini sevdirə bilmək, İslamı aliləşdirmək və çətin təqdim edilənləri sadələşdirmək vəzifəsi. O bütün suallara açıq aydın şəkildə cavab verdi. Ən çətin sualla isə gedişi ilə cavab verdi. Əbədiyyət yolçuluğuna başlayanda onu yola salanların istihamı ilə